Bakoyevimin efrində cəbhədən ən son məlumatları izləyirsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu gün ordumuz Madagiz kəndini işğaldan azad edib. Prezident İlham Əliyev Twitter hesabında paylaşım edərək Madagizin adının öz tarixi adı ilə əvəz olunduğunu bildirib. Bəli, artıq Madagiz deyil Suqovuşanın işğaldan azad olunduğu gün kimi bu günü qeyd edəcək. Bundan əlavə ordumuz Tərtər rayonunun Talır, Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybək, Qucay kəndlərini və Füzuli rayonunun Aşağı Əbdülrəhmanlı kəndini işğaldan azad edib. Madagizi işğaldan azad edən 1-ci ordu korpusunun komandiri general-mayor Hikmət Həsənov ölkə başçısına və xalqımıza təşəkkür edib. Stad Cənab Ali Başkomandana və xalqımıza minnətdarlığımı bildirirəm. Hədəfimiz tək madagiz deyil. Hədəfimiz ərazi bütövlüyümüzün tam bərpa olunması, işğalda olan torpaqlarımızın azad edilməsi və bu problemin bir dəfəlik olaraq həll olunmasıdır. Statın sonu. Sosial şəbəkələrdə bildirilir ki, Xankəndində yenidən həycan siqnalı verilib. Havakar aldıqdan bir müddət sonra şəhərdə elektrik enerjisi və internet tamamilə kəsilir. Ermənistan baş naziri Nikol Paşinyan bu gün əhaliyə canlı video müraciət edib. O, Qarabağın indiyə qədər belə hücuma məruz qalmadığını qeyd edib. Əlavə edib ki, itkilər çox olsa da, erməni əsgərlər cəbhədə qəhrəmancasına döyüşür. Erməni vətəndaşları isə Paşinyanın bu çıxışını birmənalı qarşılamayıb. Belə ki, əhali maşınlardan siqnal verərək Nikol Paşinyanın bu çıxışına öz etirazlarını bildiriblər. Bu gün əskərlərimiz düşmənin bir neçə tankını və hərbi maşınını qənimət kimi döyüş meydanından götürüb. Qeyd edərək ki, mediada yayımlanan məlumatlara görə Erməni əsgərlər səngərlərdə qandal və zəncirlə zor gücünə saxlanılır. Buna səbəb isə döyüşlərdə şücaət göstərən hərbiçilərimizin uğurlarından qorxan düşmən əsgərlər və könüllülərinin cəfədən qaçması və döyüş yerlərini tərk etməsi göstərilir. Geyd edilək ki, Ermənistan tərəfi mətbuatda və sosial şəbəkələrdə həqiqəti əks etdirməyən fake məlumatlar paylaşmaqda davam edirlər. Lakin Azərbaycan Müdafiə Nazirliyi adekvat olaraq real olmayan məlumatları video və foto olaraq sübut elərək təkzib edir. Baş prokurorluq mənfur düşmənin mülki əhalini hədəf alması nəticəsində 27 sentyembrdan etibarən ölən və yaralanan vətəndaşların sıyasını açıqlayıb. Buna əsasən 19 nəfər həlak olub, 63 nəfər yaralanıb. Onların arasında 4 nəfər kişi, 3 qadın və 2 uşaq var. Günün son məlumatlarını diqqətinizə çatdırırıq. Müdafiə Nazirliyi məlumat paylaşıb. Madagéz ağdərə istiqamətində gedən döyüşlər zamanı Ermənistan silahlı qüvvələrinin 77-ci tank taborunun 4 tankı məhv edilib. 3 tankı isə qənimət kimi götürülüb. Ermənistan silahlı qüvvələrinin Ağdərə istiqamətində yerləşən 5-ci dağatıcı alayın müdafiə sahəsinə qoşunlarımız tərəfindən artilleriya zərbələrinin endirilməsi nəticəsində alayın 4 ədəd avtomobil texnikası məhv edilib. Şəxsi heyət arasında çoxlu sayda ölənlər və yaralananlar var. 5-ci dağatıcı alayın bir neçə bölməsinin şəxsi heyəti döyüş mövqeyini tərk edərək qaçıb. Ermənistanın daha 2 polkovniki məhv edilib. Onlardan biri polkovnik Gevord Albertovich Bagyan və polkovnik leytnant Yarim Vanushovich Galstiyandır. Ermənistan Müdafiə Nazirliyi bu gün daha 51 hərbiçinin öldüyünü rəsmi olaraq etiraf edib. Beləliklə Ermənistan Müdafiə Nazirliyinin etiraf etdiyi itki sayı 207-yə qalxıb.